Qobustanda daha bir uşaq Qızılcadan dünyasını dəyişib. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, baxışçı Elmir Elbrus oğlu 2 yaşında Qızılcadan vəfat edib. Atası Elbrus Baxışov bildirib ki, evdə digər 2 övladı da Qızılca olub. Onlar sağalsa da Qızılcaya yoluxmuş balaca Elmiri xilas eləmək mümkün olmayıb. Uşağı poliklinikaya müayinəyə aparmışdım. Həkim nə təyin eləmişdisə eləyirdik. Dekabrın 8-də 2 yaşını qeyd eləyəcəkdik. Amma balam tələf oldu deyə atası açıqlamasında bildirib.